Sağ olsun. Hörmətli tamaşaçılar, qonaqlarımızı təqdim etməli istəyirəm. Acı Nazim bəstəkar müğənni. Nazim, xoş gəlmişsən. Sağ olun, çox sağ olun. Sabahınız xeyir olsun. Hər zaman sən gələsən. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Nazim, hörmətli tamaşaçılar, televiziya düzəldiyim, çalışmağa başladığım günə etibar tanıdığım əziz dostlarımdan da dəstəklədiyim. Və dəstəklədiyim, ay sağ ol. Çox sağ ol. Aygün Şükürova, Aygün, əzizim, necəsən? Çox sağ olsun, necəsin Nalə xanım? Yaxşı, çox sağ ol, var olasın. Aygün hər zaman işindədir, gücündədir, ora qaçır, bura qaçır. Amma bilirsən, səndə nəyi çox bəyənirəm? Zamanın yoxdur başqa, belə deyək də, söhbətlərə falan. Doğru mu? Çox doğru, bəli. Və üç uşaqdır da sizdə. Allah saxlasın, ara zaman var burada. Zümrüd Ümbətova, bizim dəyərli sənətkar Aygün bəylərin bacısı. Zümrüd xanımı mən hər dəfə belə tanıdıram. Çünki istəyirəm ki, daha çox tanınsın. İstedadını bilirsiniz. Səs tembora oxuyanda artıq bilinir ki, Aygün bəylər ailəsinin nümayəndəsidir. Zümrüd, salamlayıram tamaşaçılarımızı. Salamlayıram hər kəsə tamaşaçılar. Sizi də var olun, Nalə xanımı dəvət elədiyinizə görə tez-tez dəvət edirsiniz. Çox sağ olun. Salamlar tamaşaçılarımızı. Salamlayıram Sinanə xanım, bütün tamaşaçılarımızı, dəyərli musiqiçilərimizi, mənim həmkar dostlarımı salamlayıram. Çox sağ olun ki, yenidən dəyər verirsiniz, diqqətdən kənar qoymursunuz. Ümumiyyətlə, sizin kimi insanların, musiqi sevən insanların münasibətini görəndə bizdə də təbii ki, motivasiya olur, keyf, əhval, hər şey qaydasında olur. Təşəkkür edirəm, çox sağ olun, bunları duyduğuma çox sağ olun. Mən, Nana, oradan Üsalın dediyində həqiqət bir sinədir. Mən, məsələn, bura dəvət alanda bu verilişi, bir meydan görürəm buranı. O hazırlanan sujetlər birbaşa, qısaca da olsa, sənin haqqında hər hansı bir məlumatı verir. Yəni, burada bir musiqi şeyi var, sənət. Ümumiyyətlə, hər zaman deyirik ki, o nanəli ilə sən, belə deyim də, Azərbaycan musiqisində böyük tövbələr vermişsin. Çox sağ olasın. Buna əminliklə, bunu əminliklə deyirəm. Çünki bugün radiolar var ki, birbaşa sənin o hazırladığın o, deyək ki, əsərləri birləşdirmək, o improvizasiyalar, duetlər, köhnə unudulmuş mahnılar, onları radiolar başlayıblar verməyə, nanəlidən birbaşa verirlər. Nazim, bir dənə olar, bir söz deyim. Və çox müğənnilərə toylar vermişsiniz, pullar qazandırmışsınız. Yəni, o efirdən sonra çox məşhurlaşıblar, yəni onu da mütləq qeyd eləmək lazımdır. Bilirsiniz, hansı məqam biraz... Mütləq o vacibdir. Belə deyək də, önəmlidir. Yaxşı ki, belə o pul qazananlar, onlar o pul qazanırlar, nəyə görə? Sənətkarlar qazanırlar. Vəli. Bəs deyirəm, nə çox mühəndir. Yəni, siz meydan yaratmışsınız, onların sənətini zatən insanlar bəlkə ayrı-ayrılıqda hansısa formada görürdülər, amma meydanda ki, duetlər orada var ki, təsadüfən alınıb. Orada, məsələn, biz daim qulaq asırıq, tacirlə fədayənin bir ekspromt bir dueti var orada, məsələn. Çox da yəni Mirələmin bəzi çıxışları filan qəribə şeylər var orada, milyonların izlədiyi bir, yəni Azərbaycan musiqisi yaxşını demək olar ki, təqdim eləmək olar da, yəni yaxşını göstərmək lazımdır və ərdən deyilə ki, televiziyalar qınırlar filan, elə siz yaxşını göstərə-göstərə reytinglər qınırız. Bir məsələyə toxunum, radio söylədin, Nazim. Mənə bu sözü demişlər keçən də, bəlkə nanələrdə nanə bizim oxuduğumuzu radioda səsləndirirlər. Halal-halal xoşunuz olsun. Şəxsən bunu öz zəhmətimin, yəni mənim haqqım var bu sözü demək, çünki çox əziyyət çəkirik bir mahnının yazılışı üçün. Bilirsiniz, dəfələrlə bugünədəki televiziyada çalışdığım müddətdə mənim layihələrimə bənzər verilişlər oldu. Hamısı da, yenə də o vaxtı da, o zamanda deyirdim, halal-halal xoşunuz olsun. Mənim üçün heç vaxt həyəcanlandırmırdı bu məni ki, mənim verilişimə bənzər bir veriliş elədilər, oxşatdılar, mənə gəlib deyirdilər, sənin verilişimə bənzər veriliş edirlər, xəbərim var. Mən belə baxırdım və fikirəşirdim ki, nə yaxşı, demək ki, gözəl bir iş olacaq. Rəqabət yaranır və qoy meydan yaransın. Bilirsiniz, tam sırf mənim ideyalarımdan gedirə söhbət. Elə bir xalparat verilişimdən silsilə verilişlər yarandı. Amma, bəli, amma bir məsələ var ki, bacardığımızca, əlimizdən gəldiyicə biz istəyirik ki, zövq formalaşdıraq. Yeganə məqsədimiz budur. Səhər Aybəniz Haşım obayla danışmışam. Aybəniz xanım, sabahınız xeyir olsun. Aybəniz xanımda belə bir xasiyyət var. Bir neçə belə bir gözəl, dəyərli sənətkarlarımız var. Bu mənim üçün böyük-böyük Allah təalanın bəxş etdiyi bir tövhədir ki, onlar ilk dəfə studiyada mahnı yazdıranda mənə göndərərlər. Aybəniz xanım bilir ki, onun sənətinin hamımız biz fərəstişkarıq, hamının adından belə cəsarətlə dedi. Doğru. Və
Dedi ki, Nani abi, gör ne güzel bir nəğmədir. Dedim, ay, ben sana inanılmaz güzel oxumusuz. Hər dəfə çoxlu mahnılar oxuyun. Dedim, bəli, işiniz çoxdur, uşaqlarla məşğulsuz, bu ayrı bir enerjidir. Bu artıq bambaşqa bir missiyadır da. Və Aybəniz xan mənə nə dedi? Nani, bəli, düz deyirsən, mən ədinan artıq enerji sərf eləyirəm. Amma deyir, necə boş bıraxa bilərəm de? Çünki mən görürəm ki, səhv oxuyur indiki gənclər. Mahnı janrı, belə deyək de, tamamilə bambaşqa istiqamət, qışqırmaq, oxumaq deyil. Yəni, bunlar hamısı müəyyən məqamlardır ki, bizim o görkəmli bəstəkarlarımızın yazdığı nəğmələri yalnız o məktəbi görərək oxumaq olar. Hə, fitri istedada bağlana bilər sizin istedadınız ki, görkəmli bəstəkarın mahnısını oxuyasınız. Bu bilirsiniz nəyə bənziyər? Bir insan mənə deyər ki, mən anadan gəlmə, yəni də belə məktəbinə getmədən fortepianada ifa edirəm. O şəxs heç bir zaman notla ifa edən piyanoçuyla yarışa bilməz. Heç bir zaman. Sir nə olursa olsun, o insan fortepianada illərlə 7 il ən azı musiqi məktəbi belə başlayır, sonra davam edir. Onunla yarışa bilməz. Çünki məktəb bambaşqadır, salfeccası var bunun, qammaları var bunun, illəri ilə bu daha da çətinləşir. Mən onun məktəbinə getmişəm, bilirəm nə yaşanır orada. Ona görə, hə, insanın duyumu, musiqi duyumu güclüdür. O ifa edir fortepianoda və yaxud da ki, müxtəlif musiqi alətində tamam başqa mövzudur. Hə, nə var ki, sümüyvə düşən mahnını belə ifa eləyəsən və yaxud da ki, amma onu ali dərəcədə notla bəstəkarın yazdığı səviyyədə ifa etmək bu bir məktəb tələb edir. İfa tərzi də həmin məsələdir. Necə olur ki, o görkəmli bəstəkar not üzərində mahnı yazır, sən ona əgər o məktəbi bilmirsənsə, o qədər mükəmməl oxuya bilməyəcəksən. Tamamilə doğrudur, Nana. Ümumiyyətlə, mənim özümün, deyək ki, yazdığım musiqilərin hamısı bəyəm konservatoriya deyil ki. Bəli. Profesional ola bilər, olmasın, bəli. Kommersiya var içində. Amma bəli. Ən azından biz onun aranjmanında belə, bəli. Deyək ki, profesionallarla işləmişik ki, heç olmazsa harmoniya zənginliyi olsun, bəli. O melodik xətt daha profesional görsənsin. Bəli. Bəli. İndiki musiqi, musiqi deməyək də, indiki o nədirsə bilmirəm. Nədirsə bilmirəm. Onun elə bir ki, Azərbaycan musiqisini də demirəm, çünki Azərbaycan musiqisi ilə onu müqayisə eləməyə heç kim cəsarət çatmaz. Bəli, bəli, bəli. Azərbaycan musiqisi yerindədir və onu təmsil eləyən həm gənclər var, həm bizdən əvvəlki nəsillər var. Mən istərdim ki, indi bizim musiqiçiləri də təqdim edeyim. Zahid Qubadlı, Zahid müəllim təbii ki, illərin sənətkarıdır və ansamblə bərabər hər zaman qonağımız olurlar. Klarnetdə Zahid Qubadlıdır, gitarda Vaqif Rəhimovdur, nağarada Ceyhun Məmmədov, sintezatorda Rauf İsmayılov, sintezatorda Xalidə İdayətov, qarmonda Anar Rzayev, zərb alətində isə Fəxrəddin Cəmalovdur. Belə, çox gözəl. Biz başlayaq, mən indi nədən danışacaq? Biz danışdıq məktəbdən filan. Məsələn, Şərəf Akayın verilişi idi, dəyərli jurnalistimiz, əməkdaş jurnalistimiz, bizim hamımızın örnək götürəcəyi gözəl, dəyərli bir şəxsiyyət Etibar Babayeva layihəsi idi. İstanbulda Şərəf Akayın Azərbaycan sənətçiləri ilə bərabər bir layihəsi idi. Ehtiram Hüseynovla o verilişə getdiyimdə, yəni Ehtiramla belə deyək ki, bir çox sənətçiləri elə nanəldə kim var idisə, Gülistan Əliyeva, İlkin Əhmədov və s. və s. və s. İstiqamətləndirirdim ki, o verilişə də getsinlər. Yəni, onlar özəri çox gözəl bilirlər buna. Not olmadan heç bir mahnı ifa olunmadı. Dedilər öncədən, hansı mahnılar ifa olunacaq, biz onun nota köçəcək. Elə sözü sənə getirirdim. Popstarda, yarışmada, notsuz mahnı ifa olunmadı mı? Yox, hamının qabağında not var idi. Gördünüz mü, Hörmət tamaşasında? Mən dediyim bayaqdan odur. Mən bayaqdan bu söhbəti eləyirəm ki, yəni bir musiqinin keyfiyyətini istəyiriksə, onun məktəbi var, hər bir işin peşəkarlığı var, bu məktəbdir. Və biz də buradan göndərdik həmin o nəğmələri, nəğmələrin üzərində notlar yazıldı. Orkestr onu məşq elədi, amma orkestr deyirəm sizə, yəni iki dənə oradan kaman, buradan fortepiano, sən illərlə... Bəli, orada amma birdən kimsə qəfildən onların repertuarında olmayan bir mahnı istəsə ki, gəlin onu oxuyaq, indi o tərəfində deyil. Onlar deyəcəklər ki, yox, qurban, əslində profesional deyil, də qarış, notu ver, oxu. Eləməyəcək. Amma bizim musiqiçilər illərlə eşitmədiyi mahnının ardına elə düşə bilir ki, yeganə millət ki, 11 il oxumuruq, 1 il hazırlığa gedir, nəsə gedir. Onlar da istəsə bunu edə bilər, amma etmirlər. Mən orada çalışdığım dövrdə bir dəfə səs rejissorumuz efirə gəlməmişdi, gələ bilməmişdi.
bir mikrofonu düzeldir, takmak nedir ki? Yani biz burada təxminən eləyə bilərik. Heç kim bu işi görmədi, dedi mənim öz işim var. Gəlsin işini görsün, hər öz işini görməlidir. Mütləq. Hər kəs öz işini görməlidir, bu məsuliyyətini daşımalıdır. Yoxsa sənin dediyin məqamlar hamısı bunlar fədakarlığa bağlanan məqamlardır. Yoxsa bacardığımız odur. Bəli. Biz indi hörmətli tamaşaçılar başlayaq. Beləliklə, mən istərdim birinci mahnı elə Vüsaldan gəlsin. Vüsal, gəl. Böyük məmnuniyyətlə istəyirəm. Vüqar müəllimdən ifa eləyim. Yenə bu şəhərdə Vüqar Mirzəyev. Vüqar müəllim, salamlayıram sizi. Salamlayıram. On mahnısını istəyirəm, ifa eləyim. Yenə bu şəhərdə üz-üzə gəldi Ramiz Rövşən. Aa, nə gözəl. Buyurun. Böyük məmnuniyyət.
Teşekkür ederim. Sağ ol. Çok sağ ol. Vüqar müəllimə burada. Bildirir. Vüqar müəllim gözəl nəğmələrin müəllifidir. Düzdür, efirlərdə görünməyi sevmir, amma elə bir Eyyub Yaqubovun ifasında əzizim mahnısı yetər ki, Vüqar müəllimin sənəti haqqında danışmağa. Vüqar müəllimin özü də bilir, mən hər səhər bir ilişə hazırlaşanda, bunu artıq tamaşaçıla bilirlər, mən makyaj, saç, hamısını özüm edirəm. Və o mahnını fonda səslənir, bəlkə bir ilişə hazırlaşana qədər bir... Mən bugünə də sahnə etirmişəm, orada baxın, baxış sahnəyə qədərdir, onun yarısını mən dinləmişəm mahnıya. Çox sevirəm, Eyyub Yaqubov sənəti hər zaman zirvədədir. Allah can sağlığı versin dəyərli sənətkarımıza. Allah qorusun, özü bir dünya, şəxsiyyəti bir dünya, ifaları bambaşqa bir dünya. Və ümumiyyət tamaşaçılar, biz indi qısa reklam fasiləsinə bağlanırıq, reklam fasiləsinə sonra davam edəcək. Bu öreği yoruldu artık her
Sağ olun. Teşekkür ederim. Ben teşekkür ederim. Sağ olun. Ve tamaşaçılar Nazim'in ifasına keçəcək. Nazim, bir çox tanımış müğənnilər çamaqlar yazırsan, uzun illərdir hit nəğmələri müəllifisən, özün də. Nəysə də illər sonra başladın oxumağa, amma yenə də canı yandırırsan. Ancaq sənin verilişində oxuyuram, qurban olsun. Yəni, istəsən edərsən bunu, amma bilməm, nədən etmirsən, nə bilim. Belə deyim də, istidadlısan, vaxt heç vaxt danışmırsan, mahmahların danışır sənin yerinə, bu ayrı məsələdir. Var olun. Bir dostların sənə əsas odur ki, çox istəyirlər. İllər ərzində o qədər dəyişən insanlar gördü ki, o dəyişməyənlər siyasında o belə bir-bir ayıracağımız insanlar var ki, onlardan da biri ilə Hacı Nazimdir. Çox sağ ol. Son zamanlar özün öz repertuarında nəğmə seçimi edəndə nəyə daha çox üstünlük verirsən? Yoxsa heç nə sən dəyişməyib? Seçim deyəndə ki, mən ümumiyyətlə şən musiqilərdən uzaqam. Yəni ki, İndi nəyəsə nailaşdıqdan görsən ki, bəzən ehtiyac var, amma oxuya bilmirəm də, şən mahnıları, nə oxuya bilmirəm, nə onları yazmıram. Mahnı yazmışam özümə, sağ olsun, Abbas sonra yenə klip çəkdi mənim üçün. Aha, sağ olun, buradan çox darıxmışam Abbascan. Allah razı, gec oldum. Dəyərli dost, dəyərli insan, inanılmaz gözəl bir insan. Abbas ürəyimizdir. Abbas haqqında danış-danış bitməz. Skorpomuşda yüzüşdü, zəng elə Abbas hazırdır. Yəni ki, Abbas da getdi klip çəkdi ona, sözləri mənim dostum Sevinç Çılğına yenə aiddir. Baxdıqda məndə təqdim elədik. Məndə təqdim elədik. Gec olduğunu verdik də burada. Doğrudan deyirsiniz. Telefonu necə çəkmişsiniz, hamısını göstərək. O birinci adam idi. Var davamı? Bəli, ikinci yazmış ki, gec oldu. Dünyada xəbərim yoxdur ki, mənim. O da lirikadır. Məsələn, biri dedi ki, sözü ağırdır, obrisi dedi, deyirsən lirika təzdən filan. Mənim ürəyim onu istədi, onu oxudum. Hətta sənin ürəyinə nə yatırsa olmalıdır da. Deyir, filan kəs pis əməlindən qalmır. Niyə mən yaxşı əməlindən qalmalıyam? İndi nə vaxt tutacaq, nə vaxt ki, biz istəyəcəklər, o vaxta qədər oxuyacaq. Mübarizə aparacaq. Nəhə. 10 il sağ qalsaq, fırlanıb, hərlənib, yenə bizim dövrümüz gəlib satacaq. Yəni, bizim yazdıqlarımızı istəyəcəklər. Bilirsən, məndə son zamanlar nə əmələ gəlib, Acı Nazim, mən biləm ki, sən bilərsən də nə başı. Nə qəmli şiir oxunmaq olur, nə qəmli mahnı, nədən deyim buna? Elə bilirəm ki, naşükürlükdir bu Allah-u Teala'ya. Bilmirəm, mən elə hər dəfə qəmli bir şey olanda, mən elə gəlir ki, bu Allaha üsyandı, bu Allaha naşükür. O əslində bəlkə də nədən sonra... Yox, insan həyatında yaşamadığı bir şeyin acısını çəkərək bir mahnı yaşamayıb, ha. Onu belə bir yaxşı mahnını təqdim eləmək üçün onu özündən keçirib yaşadırsan və bizim kimi duyğusal insanlar onu adi elə belə söz kimi oxuya bilməz və danışa bilməz. Adi sözü belə, şeiri belə sadəcə olaraq belə deyə bilmərsən. Sən onu yaşamadan, ürəkdən belə çatdırırsansa, Allah Teala da mənə elə gəlib fikirləşir ki, məsələn də indi... Mənə elə gəlir ki, sizdə o dəyişiklik nə vaxt baş verir? Torpaqlar alınandan sonra... Bəli. Biz o qəmli musiqilərdən çox halda çıxdı. Sən də tamamilə razıyam. Zəfər ruhu yarandı və Qarabağ haqqında olan bütün bədbin mahnılar. Məsələn, Niyaməddin Musayevi buradan salamlayıram. Talandı torpağımız əməsiniz. Talandı torpağımız, tarixi bir mahnı var ki, assosiasiyamız bizim nəcədir. Biz onu xatırlayırıq sırf o dövrdə, onun görüntüləri də müharibəyinə bağlı falan. Biz onu indi nətər oxuyaq, məsəl üçün də, amma ürəyimizdən keçirəm. Təyyar Məlim də onun sözlərini dəyişdi də artıq alındı torpağımız, yəni tamam qələbədən sonra başqa bir ruhda. Yəni, bilirsiniz də, o ola bilər ki, o dönüş o dönəmdən sonra sizdə o ruh yaranır ki... Sən necə həssas bir insansan, mən həmişə də efirdə bunu deyirəm ki, ümumiyyətlə, Qarabağ qələbəsindən sonra, qələbə qazandığımızdan sonra mən fikirləşirəm ki, insan... Yəni, bu nəsrətinin yaşamışıq illərinə hər dəfə kədər. Amma indi mənə elə gəlir ki, sən dediyin məsələlər ki, var. Təsiri var, sözlər dəyişir. Biraz ruhu, insanın ruhuna təsir edir birbaşa, doğru deyirsən. Təbii ki, ayrılıq hamının həyatında var. Xarı bülbül, məsəl üçün, xarı bülbül yazılıbdır. İçində əvvəl var, yox, xarı bülbüldə belə də sözlər düzdür, mən də oxumuşam onu. Orada indi var xarı bülbüldə, yəni hər şey pozitiv, yəni sönarmayan bizdədir, qaydasındadır və o bizim ruhumuza əlbəttə ki, təsir edir. İndi ancaq marş yazmaq olar. Mən yenə deyəcəm, uşaqlar, əntikarlarım bilirlər, hər dəfə verilişi başlığında bir müddət yalnız və yalnız dəyəli sənətkar Zeynəb Xanlıarovanın Dünyanın Xoşbəxti Mənəm Dünyada nəğməsi ilə başlayırdım. Və o mahnıda olan o enerji, o... Çox gözəl. Dinan artıq, bir də bir şeyə diqqət edin, dostlar. Əgər bir nəğməni bəyənirsinizsə, gün ərzində o mahnını özünüzü zümzümə edirsiniz. Məsələn, bir kədərli mahnının bir qafiyyəsi xoşuma gəlirsə, evdə gedəndə də görürsən ki, o qafiyyə sənin beynindədir.
ruhundadır. Sen onu yaşamadan olmayacak işin, sen onu yaşayacaksın onsuz da. Ondan sonra mənə elə gəlir pozitiv nəğmələrə köklənmək lazımdır. Hər şey həyat gözəldir, Allah Taala'nın hər günə şükür etmək lazımdır. Allah Taala hamımız o qədər nimət verib ki, əsas can sağlığıdır. Hörmətli tamaşaçılar, ilk dəfə olaraq Hacı Nazimin gec oldu mahnısına çəkilən klipi izləyirik. Mahnını da dinləyəcəyik indi. Klip mənim üçün çox maraqlıdır. Abbas çəkib yenə. Abbas Bağırov, Respublikanın əməkdar artisti. Mənim əziz dostum, mənim şəxsi rejissorumdur, qurban olum. Abbas sağ olsun, ikinci klipimdə Abbas çəkir. Tepeden dırnağa kadar istidadlı bir insan. Sözler Sevinç Çılgın. Sevinç, Sevinç'in sözlerinde bir tane de mahnı var, onu yazdım. Deyirsən ki, düzdür, qəmrdən uzaq olmaq lazımdır. Ama onun da nəsə bir xatirələri var ki, mən onları yazmalıyım. Mən Sevinç'in şeirlerini dinleyəndə, mən deyirəm, Sevinç, sən nə yiyirsən, nə içirsən, necə yazırsan bunları. Təbii ki, Sevinç Çılğının sözlərinə Aygün Səmədzadə, dəyərli sənətkar, gözəl bəstəkar, yəni Azərbaycan musiqisinə yüzlərlə gözəl, tarixdə qalacaq nəğmələr bəxş edən bizim gözəl bəstəkarımız. Aygün Səmədzadə sənətindən biz hamımız şikarıyıq. Bəli, bəli, salamlayırıq. Allah sizi qorusun Aygün xanım. Silsilə nəğmələr yazılıb. İndi mahnı da mənim üçün maraqlıdır. Bəli, adam məndə birinci adam. Elçin Sevinç Çılğının sözlərinə yazmışdı adamı. Onu da klipin Abbas çəkmişdi, Eşqin Ağayev aranjman eləmişdi, sağ olsunlar və ortaya bir maraqlı bir iş çıxmış. Sonradan Sevincin sözləri mənim üçün həmişə maraqlı olub, çünki mən Aygün Səmədzadədən mən də varam oxumuşam, onun da sözləri Sevincindir. Və belə bir elektrik deyirlər də türklər, yəni enerji alınmışdı və mən Sevincin növbəti sözünə bu mahnını bəstələdim. Mən Sevincin bir şeirini söylədim, o da çox belə popüler oldu və Eltonu buradan salamlayıram, məziz dostum, Elton Hüseyin Əliyevə. Mən də salamlayıram. O da mahnı yazdı ona. Bir dəqiqə, mahnı, demək ki, görün neçə vaxt şeir demirəm, şeiri çox demişəm. Demək lazımdır adamlar. Mənim pəncərəmdə yağışlı Bakı, sənin pəncərəndə günəşli şəhər, mənim ürəyimə yağar yağışlar, sənin damın möhkəm ürəyin kimi, mənə bu şəhəri sevdirən adam. Səni kim sevəcək, bəs mənim kimi? Bəli, o mahnının aranjumanı hələ də mənim kompüterimdir. İnşallah. O vaxt Elton yəni onu... Bəli, Elton da çox gözəl ona bir mahnı istəmiş elədi. Mənə də Elşən dostum bunu aranjuman elədi və gördüm ki, belə də oxuya bilərəm, oxudum da, öz mahnımda oxudum. Dinləmək istəyirik. Təşəkkür edirəm. Salxım axşama, pəncərədən süzülər baxışlarım. Bu mahnanı hardasa eşitmişəm, bu ağıya ağlamışam nə vaxtsa. Neçə bahar yola saldım, neçə qış, kandarımda ayaq izin tapılmaz. Hara getdin bu eşki yaşamamış, o yerlərdə bu sevdadan tapılmaz. Sönüb dolandın ömrümün başına, yollarıma çıxmadım ki çıxmadın. Bir yastıqda qocalmadı bizimki, bir ocaqda kül olmadı, gec oldu. Sönüb dolandın ömrümün başına, yollarıma çıxmadım ki çıxmadın. Bir yastıqda qocalmadı bizimki, bir ocaqda kül olmadı, gec oldu. Yağış düşer salxım salxım akşama, pəncərədən süzülər baxışlarım. Bu mahnını hardasa eşitmişəm, bu ağıya ağlamışam nə vaxtsa. Neçə bahar yola saldım, neçə qış, kandarımda ayaq izin tapılmaz. Hara getdin bu eşki yaşamamış, o yerlərdə bu sevdadan
tapılmaz. Sönüp dolandın ömrümün başına. Yollarıma çıkmadım ki çıkmadın. Bir yastıkta kocalmadı bizimki. Bir ocakta kül olmadı gece oldu. Dönüp dolandın ömrümün başına. Yollarıma çıkmadım ki çıkmadın. Bir yastıkta kocalmadı bizimki. Bir ocakta kül olmadı gece oldu. Siz drone ile de işleyirsiniz ama böyle başa düştü. Bəli, özüm tutmuşam. Çok geceydi. Yok, hayır, gündü. Drone'u kim Abbas işledi? Drone ile hamısını Abbas çekeyim. Yola bilmez. Valla, maşın da Abbasındı. Bir tane klipin evvelini gösteririz, Mehmet olmasa. Maşın da Abbasındı, drone da Abbasındı, kamera da Abbasındı. Bak, bu... Biraz özünü oxşadım ama. Zulüm çelmiş. Böyle papakta o böyle istedim ki özünü... Değişiklik olsun diye... Çok geceydi, yaraşır. Nazim, hayli drone'u da Abbas işledi. Her şey özü, hamısını. Abbas, yani Sıdam'da insanı... Giriş daha geçeydi bak. O bahar da çekilib, o güllü çekilib bak. O bağ Şıxıv'da bizim bir dostluq bir məkanımız var. Bağ olan yerdir, ben göstereyim dostlar. Hə, orada çekmişik. Ne vaxt istesez gidip o yaşlılığın ortasında bir çay içebilirik. Bu, ancaq yani, saxla, bu parkdır, nədir bu? Saxla. Bu Singapur oxşur biraz. Hə. Oxşur, düzdür mü? Bizim dostumuz Xanlar əmi, ora çok güzel ağaçlar əkibdi, çok güzel. Qeyri-adi, xaricdən. Güzel ətri var oranın. Ne vaxt istəsəz gedib orada çay içə bilərik. Çok güzeldi. Mən Nebatir bağına da gedəndə çok bəyənirəm. Mən uşaqlıqda da bizi çok aparardı müəllimlərimiz Mərdəkanda. Daha da gözəlləşib təbii ki. Ama... Orada təmir gedir, gözəlləşdirir orası. Hə, doğrudan. Daha da gözəl işlər gedir. Gözəlləşdirirlər bəli. Nanə xan, bilmirəm, Nadir müəllim olub qonaq o konsertdən sonra sizin verişdə. Nadir Qafarzadə, Almanya'da biz konsert vermişdik. Konsertdən orada mən onu çıxıb klip çəkmişdim. İndi klip dedi, yadıma düşdü. O klipə baxsanız, bu görüntü var idi maşından düşmə. Onu mən də orada eləmişəm. Yaxşıdır da el-elə verin, bir-birinizə kömək eləyin. Biz rejissor olunmuşuq. Kliplər çəkin. Nadir müəllim də deyir ki, artıq deyirsən, deyir, Kənanın yoluyla gedirsən. Deyirəm, day nə edeyim, mən klip çəkmir, özüm başlayım, özümə klip çəkmək. Ama mən başa düşmədim ki, Kənan sənə niyə klip çəkmir? Kənan ciddi işlərlə məşğuldur. Klip çək, Kənan klip çəkmək ən ciddi işlərdən biridir. Yox da, yəni deyir ki, daha belə böyük bir film çəkir də artıq. Yəni o klipi qoyub bir qrafa. Onda ona uzun mahnı ver, Kənan çəksin onu. Hə, yəni o klip çəkmir, artıq film serial çəkir. Daha yəni biraz klipə belə balaca baxır da artıq. Kənan bizim ürəyimizdir, vallahi. Yəni dediyim odur ki, Kənanı burdan. Kənan ümumiyyətlə səni ilk mənə Aygünü təqdim edən Aygünün həyat yoldaşı Kənan olub. Gəldi yanımda əyləşdi işte və saatlarca başladı Aygündən danışmağa. Nənə, mən Kənanı ilk dəfədir belə vəziyyətdə görürdüm. Çünki Kənan biz bilirik, din ağzı çox fərəsişkarları vardı, zamanlar vardı ki, ümumiyyətlə sənət aləmində ulduzlara böyük meyil var idi, diqqət var idi. Və rejissorlara da ayrı-ayrılıqda. Məsəl üçün, o vaxtın rejissorları kimlər idi? Ülviyə Könül idi, Fad Əlişıb idi, Kənan Əməm idi, Aqil Əmqüliyib idi. Yəni, belə rejissorlarımız vardı və s. və s. Və bir günlərin bir günü mən Nanəli verişini montaj eləyirdim. Bir səs də mən də montaj eləyəndə o qədər zövq alıram ki, oradakı mahnılardan səsi çox qaldırıram belə, yüksəkdən olur. Kənan gəldi, kimdə oxuyan, bu nədir, nə möhtəşəmlikdir bu? Dedim ki, qulaq az və mənə dedi, bu xanım kimdir? Demədim ki, Aygün bəylərin bakısıdır. İndi mən bilmirəm, sən ansamblından məşq eləmişsən, yoxsa yox. Amma bilirəm ki, yenə də səndə gözəl alınacaq. Asırlardır yalnızım. Her şeyi
izin tünellerine. Saldım kederlerine. Cehennemde yansın bu dili. Seni versin toxunun qətiyyən məşq olmadan mən gördüm sizin gözünüzün qarşısında xahiş etdim. Təbii ki Zümrüd elə belə bir məşq etməyib də bu mahnını. İllər öncə 2-3 il keçib ən azından bu mahnı ifasından və Aygün bəylərlə ifasını da möhtəşəm bəli ifasını duetini dinləmişdiniz. Aygün bəylərin doğma bacısıdır Zümrüd və mən hər dəfə deyirəm ki Zümrüd efirlərə çıx çünki Aygün bəylər kimi bir sənətkarın o avazını duymaq şəfadır. Yəni o bilirsiniz o qədər məlhəmdir. Yəni Aygün bəylər sənəti elə sənətkarlar var ki, onların əvəzi yoxdur. Onlar təkrar olunmazdılar. Aygün bəylər də o sənətkarlardandır. Allah can sağlığı və uzun ömür sizə bəxş eləsin Aygün xanım. Bəli. Yəni sənətinizin nə qədər bilirsiniz ki, böyük pərəstişkarıyam. Deyirsən ki, qəmli mahlara niyə qulaq asmırsan? Məsələn bir elə Aygün Səmədzadənin bəstələdiyi Darıxdım mahnısını Aygün bəylərdən dinləyəndə insan həmin günü artıq darıxır. Yox, bilirsiniz inanılmaz bir təkcə elə bir o mahnı. Tut ağacından mı danışım, özün günahkarsan mı danışım, yoxsa ki sən mənim ruhumu nida yerindən mi danışım, hansından danışım? Yəni. Hörmətli tamaşaçılar, sponsorumuz haqqında danışmaq istəyirəm. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkirsinizsə, əgər uzun illərdir övladınız olmursa, Öndər bəyə müraciət edin və əziz gəncəlilər, Gəncə şəhəri və Gəncə ətrafında olan şəhərlər, rayonlar Öndər bəyin qəbuluna düşmək istəyirsinizsə, ayın 25-i, bu ayın, iyun ayının 25-ində Öndər bəy Gəncədə İstanbul Genetik Klinikasında xəstələri qəbul edəcək. Mən biləm ki, böyük bir izdiham yaşanır hər dəfə Öndər bəy ora gəldiyində. Bu dəfədir belə olan 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Odur ki, müraciət edin, sən ana olacaqsan, bu Reproduksiya Sağlamlıq Mərkəzinin şüarıdır.
Təşəkkür edirik. Çox sağ olun. Nə qədər gözəl bir mahnıdır. Çox sağ olun. Elə bilirdi ki, Aygün xanım. Eynən. Eynən onun boğazda. Aygündən onu danışırıq. Necə genetik. Biri var ki, məsələn, öyrənirsən, baxırsan, əzbərlisən, ola bilir də. Bir de genetik namələr var ki, boğazlarda, onlar da yəni eynidir. Əslən şey, nə deyirlər, kopya eləmirəm. Kopya olmaz şeylər deyil ama. Yox, danışanda da deyil. Yox, mən dediyim şeylər kopya olunmur. Yəni, onlar genetik olur. Namələr, yəni boğazlar, xırdalıqlar, onlar genetik. Elə bir de Aygün bəylər oxuyur. Baxma, amma bir məsələ var da, sən dediyin məqamlar bir neçə nəfərdə var o. Niyaməti Musayev nəslinin nümayəndələrinin Niyaməti müəllimin avazı var. Yalnız Niyaməti müəllim. Bir də Məhəmməd Bağır Bağırzadənin oğlu. Bir az bir belə boğaz eləsin. Düzü Məhəmməd Bağır Bağırzadənin sənəti o qədər böyükdür ki, ona o səviyyədə təqdim eləmək, yəni hər hənin öz dünyası var. Amma oğlunda yalnız o qırtlaq var. Mütləq, mütləq. Yalnız bu genetikdə Allah talanın... O bir dəfə bizi şoka salıbdı, Allah rəhimdə, rahim səfərinə. Biz biraz geriyə qayıtsaq, musiqi biraz daha inkişafını indi tapıb, belə deyək, əslində. Ümumi qarmanı içini, yəni belə biraz daha indi təkmilləşib, illər keçib də, Məhəmməd Bağır Bağırzadan dövrünün neçə il keçib? Bəli, bəli. Təsəvvürün, Ənvər Sadıxov qayıtağı ansamblı, Abbasla toydayıq, mən də aparıcıyam toyda. Dedilər ki, Məhəmməd Bağır müəllimin oğlu gəlib Rahim. Allaha and olsun, çıxdı ora, o... Ana mahnısı var bir dənə, Abbas onun yadına saldı, bir dənə onu oxumağı oxudu, elə bildim ki, gözlüyüm elə bil ki, rəhmətlik buradadır, bir dənə hamı köyrəli, hamı köyrəli. O Abbas qəribə bir məsələdir ki... Firuz səxabətin özü, onlarda ailəvi... Amma Firuz müəllimi buradan salamlayıram və təbrik edirəm Təhsil Nazirliyi tərəfindən gözəl vəzifəyə təyin olunub, musiqi məktəbinə rəhbər o təyin olunub, Firuz müəllim, bəli, Ağda musiqi məktəbinə. Nə gözəl belə bir sənətkar və mən deyəndə ki, məsələn, necə sizdə bənzəri, mənə dedi ki, nanə, sən Səxavət Məmmədovun sağlığında eşitsəydin, mən onun 10%-ni belə oxumuram. Dedim, ilahi, siz əgər Səxavət müəllimin 10%-ni oxuyursunuzsa, indi görün bu sənət hansı səviyyədə olub. Onlar genetik bağlardır ki, yəni onu mümkün deyil kopyalamaq. Mümkün deyil, bu Allah talan bir möcüzəsidir. Bir sual. Sən danışmaqla aran yoxdur, ona görə... Yox, danışmaqla aran var, hep olsun, nazım olan. İmkan verir, ona görə biz bilirik ki... Danışmaq olan, mənə... Cəhləşək, görüşək, nə deyək? Sənə aid bir sujet hazırlayaq, izləyək. Qamı bin, marunə canan, davay dədə dərəsan Nə üçün qılmaz mənə dərman, mənə bimar sanmaz mı yabayla? Haradansan, bala? Qarabağdan. Qarabağda nəyin qaldı? Atam, anam. Sonra nəyin? Bacım. Yalan deyirsən. Ürəyin qaldı. ...1984-cü ildə Şuşa şəhərində anadan olan Vüsal Hacıyev Bakıya köçdükdən sonra əvvəlcə Bülbül adına orta ixtisas musiqi məktəbini, sonra Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Düşüb sorağına, axtarıram mən, ömrümün gülşəni söylə hardasan, kör olub gözlərim görə bilmirəm. Gözümün bəbəyi söylə harda Yaxın keçmişin popülər qrupu Atrio'da çıxışları ilə yadda qalan Vüsal solo fəaliyyətinə başladıqdan sonra da həmin popülərlığını qoruyub saxlaya bilib. Bu, bir çox ifaçıya bəzən nəsib olmur.
musiqi qrupu müxtəlif səbəblərdən dağılır və müğənnilər tək başına qalır. Çox zaman nə edəcəyini bilmir. Qrup halında qərar verməyə, hərəkət etməyə, hətta müsahibələrə də birlikdə getməyə alışan gənclər üçün müstəqil fəaliyyət göstərmək o qədər də asan olmur. Seviriksə, eşqimizdən axı niyə utanırım? Necə susun, necə danım? Səni sevdim, səni anladım. Vüsal isə əks effektə sahib müğənnilərdəndir. Onun solo çıxışları da uğurlu alınır. Mahnı seçimində, ifa tərzində çətinlik çəkmir. Yəqin ki, bu yolda bir zamanlar çıxış etdiyi qrupda topladı. Lərində çıxış edir. Toy ziyafətlərində də onun öz dinləyici kütləsi var. O günün sədasına növbəti dəfə də əli boş gəlməyib. Əlimizdə maraqlı məlumat var Vüsal Hacıyev haqqında. Belə ki, o cari ilin 27 iyun günü Beynəlxalq Muğam Mərkəzində Ulu Öndər Heydər Əliyevin 100 illik yübleyinə həsr olunan Dahi adlı solo konsert proqramı ilə tamaşaçı qarşısına çıxacaq. Həm də saat yarımlıq konsertlə Vüsalı etnoklas orkestr müşayiət edəcək. Onun ifa edəcəyi mahnılar yeni aranjimanda, simfonik formada təqdim olunacaq. Ömrünə qonağı sevdim, yolundan uzaqdan eyleyim. Daha susar gözümdə, uyuyar ürəyimdə, dinər mahnılarımda. Bütün bunlar onu göstərir ki, müğənni öz üzərində çalışır, tamaşaçısını unutmur və ölkədə baş verən ictimai hadisələrlə ayaqlaşır. Vüsal Hacıyevə solo konsertində uğur. Alqışlayırıq. Mən heç vaxt çox nadir hallarda öz iş yoldaşlarımı tərifləyirəm. Onların tərifə ehtiyacı yoxdur. Onlar peşəkardırlar. Qaşdadılar. Orxan. Məsələ nədədir? Nana, axı hər verilişdə Tom Vüsalla biz elə 3 dəfə burada verilişdə olmuşuq. Elə hər dəfə Vüsaldan bir kino çəkirlər. Həm də bu sənət var da, bu pasport. Məsələn, deyirsiniz danışma. Nətər danışmayım mən? Bu biz istəyirəm, bu oxuyanlar var ya, oxumayanlar. Yəni ki, cəmaatıma, gənclərə üzümü tutub deyirəm, onlara qulaq asanlar, taksilərdə, maşınlarda, avtobuslarda oxud verib qulaq asanlar var. Bir 3 dəqiqə bu salın bu sujetinə baxsınlar, görsünlər ki, onların qulaq asdığı, dinlədiyi adamın belə bir arxivi, belə bir delosu, iş papqası varmı? Onlar nə iş görüblər? Onlar hardan gəlirlər? Onların kökü hardadır? Bunlar vabşi məktəb oxuyublarmı? Bunlar musiqinin M hərfini bilirlərmi? Bu cəmaat bir ayılsın da, öz övladının toyuna o cür adamları çağıranlar ki, özünə istəyir yaxşı kostüm alsın, yaxşı ətir vursun. Toyba da yaxşı oxuyan çağırdı, hə? Yaxşı maşın sürürsən, özüvə yaraşdırmırsan və oğlumun toyuna niyə o cür kitaysk oxuyan gətirirsən? O da oğlu kitaysk oxuyanı yaxşı sayır da, hər kəsənin bir zövqü var. Yox, bilirsən, nə deməkdir, bahalı geyinirsən, gözəldir, keyfiyyətli. Keyfiyyətli maşını göstərsin, istəyir yaxşı maşını alsın, ən bahalı maşını alsın da, ma ver, görüm onu. Sən bilirsən ki, o marka filan, bunlar hamısı çox zövqlüdür. Yox, məsələ zövqdə... Sorsan qiymətini bir çox hallarda da, baxırsan ki, nə qədər pul verilib, amma nə zövq, heç nə yoxdur. Mən çox üzr istəyirəm, bir şey demək istəyirəm zövqlə bağlı. Zövq bir dənədir. Sən ondan həm giyinirsən, həm ətir vursan, həm maşın. O görüntülənən var, ki, özünün zövqü yoxdur. Baxır, dostunda var, mən də filan maşından alım. Və yaxud dostum bu ətəyə nə vurmuşsan, filan ətirdən alım, mən də vurum. O adamları mən görmüşəm.
Ama necə bir həssas məqama toxunmuşsan. Amma özünün zövqü olan adam var. Onun zövqü olan adam çayda gözəl. Sən illərlə bu sahədəsən, Nazim. Sən indi biz məsəl üçün verilişdə ola bilər, musiqi haqqında danışma, nəyinsə haqqında. Sənin təcrübən o qədər bizimdə nisbətən çoxdur ki, çünki sən daima, daima ömür billa studiyanda sənin elə bir məkandaydı ki, sən ən imkanlı, ən imkansız, o bütün o tədbirlər filan hamısının hazırlıqlarını görmüşsən. Görmüşəm bəli. Ona görə sən danışanda mənə maraqlı gəldi yanaşma. Ana xanım əlavə eləmək istəyirəm. Bəli, buyurun. Nazım mənim yerimə. Yenə Nazım mənim yerimə ətraflı danışdı. Yox, sənin yerin yox, sənin süjetini gördüm. Yəni mənim yerimə də yerimə. Amma düzdür, süjet məni də çox Orxan aldı sənə. Bu bir süjet. Biz danışanda nə vaxtsa ki, məsələn, sənət belədir, gəlin belə oxuyaq, belə davranaq, bu cür yanaşaq. Deyirlər ki, sənin məsələn promotorun nə qədərdir, sənin bu qədər izləyin var, sən konsert eləsən bu qədər adam gələrmi? Bax, mən bugün konsert edirəm. Yəni 27-si də inşallah. 27-si inşallah konsert edirəm. Simfonik şəkildə mahnılarımız təqdim olunacaq. Yəni yaxşı bir ortamı ora cəlb eləmişəm. Səs avadanlıqları ora cəlb eləmişəm. Yaşar Baxış olacaqdır. Bəli. Etnoklas orkestr. Orkestr Azər Süleymanlı aparacaq inşallah konsertimi. Yəni ki, bu yaxşı təqdimat olacaqdır. Mən istəyirəm ki, doğrudan da kimsə, kimlərsə dəstək olmaq istəyirlərsə Azərbaycan musiqisinə, yaxşı musiqilər dinləmək istəyirlərsə, gəlsinlər, iştirak eləsinlər. Mən baxıb görməyim ki, orada biletlər satılmır. Bəli. O bizi sındırır da, yəni baxırsan ki, gəlmirlər. Doğrudan da sən PR-ını yaxşı eləmirsən. Yox, PR-ı gedir. Mən məsələn, gəl belə deyək, sənin konsert olduğumu ağlı bilirsən, oradan bilmişəm. Mənim Facebook-da dostluğumda Cavid Qurbanov var. Cavid sənin anonsunu paylaşmışdı. Doğru mu söyləyirəm? Anons bütün kanallardan gedir, Anahana xanım. Gedir? Bəli, bəli. Həmən televizora baxmağa vaxtım. Bütün kanallardan gedir, radiolarda səsləndirilir və bütün dost tanış da öz səhifələrində paylaşırlar. İndi bilet alışı nədir? Necədir? Bəli. Necə gedir bilet satışı? Yəni, çox zəif gedir. Mən istəyərdim ki, gəlsinlər, iştirak eləsinlər, dəstək olsunlar. Onsuz da o bilet satışı mənim xərclərimi ödəmir. Ödəməyəcək. Əlbəttə ki, çox azdır o. Bəli. Sadəcə olun, mən istəyirəm ki, qoy keyfiyyətli olsun. Çünki bu mənim pasportum. Necə ki, siz axtaranda mənim yaradıcılığımda nəyəsə nüanslara toxunursunuz, onları qoy keyfiyyətli şəkildə tapa bilərsiniz. Mən öz adıma çalışıram ki, öz Azərbaycan musiqisinin adına... Biz sənə verək bu studiyanı konsertə elə bu şeyinə, süjetlə başla. Hansı şeydir? Bu süjetlə. Monitora ver bu süjeti. Ümumiyyətlə, elə bu süjetlə başla. Konsert eləmək arzum çoxdandır. Konsert eləmək arzum çoxdandır. Sadəcə olaraq bir cəsarət lazımdır, insana dəstək lazımdır. Bəli, əlbəttə lazımdır. Ümummilli liderin adı gələndə bu cəsarəti doğrudan da topladım. Çox məsuliyyətli iş götürmüşsən. Bəli, düşündüm ki, onun sevdiyi əsərlər, onun Azərbaycan musiqisi haqqında, Azərbaycan incəsənət haqqında, musiqiçiləri haqqında dediyi sözləri, fikirləri mütləq orada təqdim eləyəcək. Nə gözəl. Sənə uğurları arzulayırıq. Əminəm ki, hər 27-sinə bir xeyli müddət var və gözəl, keyfiyyətli musiqi dinləmək istəyənlər bu məqamları qaçırtmayacaqlar. Həddin artıq çox böyük bir məsuliyyətli bir işin altına girmişsən. Çünki həm də Ulu Öndərin adı ilə bağlı bir konsertə. Yəni, sən gərək bütün nə qədər potensialın varsa xərcləyəsən ki, o ada layiq bir konsert. Çalışmışam. Əmin, gördük ki, artıq gördük ki, nə qədər gözəl bir işlər hazırlam. Oradan bir məqam diqqətimi cəlb elədi sujetdə. Ulduz Oldun layihəsindən idi də o. Sən kimlə duet oxumuşsun? Ezeycanla. Ezi xanımla olan duet idi də, deyirəm də. Ezi xanımla olan, inanın ki, mən yadımdan çıxmışdı. O mahnı. Orxan, sənə təşəkkür edirəm. Həm ümumiyyətlə, nə də o səhnə yadımdan çıxmışdı. O qədər verilişlər olub, o qədər işlər olub ki, yadımdan çıxmışdı. Çoxdan. Özüm də süjetə baxanda duyğulandım və fəxr hissi keçirdirəm ki, ATV telekanalı belə zövqlü işlərdə, belə zövqlü layihələrdə həddindən artıq çox böyük əziyyət çəkib, təkcə aparıcından ibarət deyildir bütün məsələlər, yəni burada komanda olaraq çalışırıq. Visal verilişimizə qonağa gələndə dəfələrlə rica etmişəm ki, mənim sevdiyim nəğmələrdən oxusun. İndi əgər mümkündürsə, harada samansını eşitmək istəyərdim sinifansda. Və əslində konsertdə də Xəzər Süleymanlı ilə duetim olacaq. Yarpaqlar titrəsə mahnısının sözləri Kemal Abiyevə aiddir. O qədər gözəl səsləndirmişdi ki, öz səhifəsində, TikTok səhifəsində. Düşündüm ki, konsertdə mütləq onu canlı şəkildə təqdim etmək lazımdır. Və ondan sonra onun mənə münasibətini gördüm. Bütün kanallara girəndə çalışırdı ki, Vüsal Hacıyev də gəlsin. Düşündüm ki, bir mahnı var Cabbar Musayevin Hardasan mahnısı. Onu ifa eləyim və sonda mütləq Xəzər Süleymanlı şeirdisin.
İnşallah. Dedi. Gözəl. Dedi. Deyəcək elə. Konsertdə də deyəcək. Konsertdə yarpaqlar kirəsədir. Burada indi hardasan mahnısıdır. Orada deyib. Bir şey söyleyeyim sənə. Bu mahnı şiirlə də, şiirsiz də gözəldir. Mən bilmirəm indi, amma mən sənin ifanı işitmək istəyirəm bu dəqiqə. Təbii ki, Xəzər Süleymanlı da çox-çox istedadlı, dəyərli, belə deyək ki, qirayətçidir. Amma mən sujetdə o mahnıda qalmışam. Elə gəliniz. Reklam fasiləsində bağlanırıq. Reklam fasiləsindən sonra devam edəcək. Düşüb sorağına axtarıram mən Ömrümün gülşəni söylə hardasan Kör olub gözlərim görə bilmirəm Gözümün bəbəyi söylə hardasan Düşüb sorağına axtarıram mən Ömrümün gülşəni söylə hardasan Kör olub gözlərim görə bilmirəm Gözümün bəbəyi söylə hardasan Nə olaydı yanına gələ biləydim İsti nəfəsini duya biləydim Bircə gün üzünü görə biləydim Həsrətim söylə hardasan Gözümün bəbəyi hardasan Ömürlük həsrətim hardasan Sınıb qol qanadım söylə hardasan Hardasan gözümün bəbəyi hardasan Ömürlük həsrətim hardasan Sınıb qol qanadım söylə hardasan Hardasan öldürür bu təklik məni Ovutmur bu güllük, çiçəklik məni Sənsiz göyüm göyüm göynüyürəm mən Sənsiz bu dünyanı neyniyirəm mən Pirdi, övliyadı, nədi bilmirəm Eşqə bax, imana dinə gəlirəm Mən səndən ayrılıb gedə bilmirəm Mən səndən ayrılıb sənə gəlirəm Bir bəyaz duyğu tək gəlləm yuxuna Durub şirin-şirin səslərəm səni Büküb qarasına, büküb ağına Gözümün içində bəslərəm səni Gözümdə nə qədər gecə ağarıb Özüm də bilmirəm necə ağarıb Nazın bu sevginin gözdağı olub Sinən bu sevginin dustağı olub Hardasan Hardasan öldürür bu təklik məni Ovutmur bu güllük, çiçəklik məni. Hardasan gözümün bəbəyi, hardasan ömürlük həsrətim, hardasan sınıb qol qanadım, söylə hardasan. Gözəldir, çox həddindən artıq. Sağ ol, gözəl. İnsan belə nəmələr qulaq asdıqca, istəyir daha da çox olsun, amma çox ola bilməz. Çünki keyfiyyətli musiqi azdır. Hər zaman deyirəm ki, qoy bəstəkarlar çox yazsınlar ki, biz mahnı axtaranda zamanımız keçməsin, zaman itirməyək. Hər şeyi tələbat formalaşdırır. Bir dənə sual vermək istəyirəm. Bu mahnı ilk ifaçısınız siz?
Bu mahnı sizin için yazılıb, Cabar mənim sizin için yazılıb. Kim oxu birinci dəfə? Yadıma gəlmir kim oxu. Yəqin Könül xanım oxuyar. Yox, mən işləmişəm Könül xanım. Məncə özü üçün yazılıb. Cabar Musayev mahnı təqdim elədi ki, mahnı oxusan yaxşı olar. Sənə təqdim elə, necə hiss edib, sənin dəstin. Olan ailəsi ümumiyyətlə məni çox sevirlər. Salamlar, Cabar mənim. Bağışda sevgilimi də oxumuşam, xatırlayırsınız. Ondan sonra ümumiyyətlə xüsusi bir simpatiya yarandı, mən yenə oxumaq istəyirəm. Cabar Məmmözü o qədər gözəl, dəyərli bir insandır ki, musiqilər də elə özü kimi alası can sağlayırsa. O da tarix adamdır. Bəli. Salamlarımızı göndərək. Həmət tamaşaçılar, biz davam edirik və növbəti ifa Agün sinifamızdadır. Nə oxuyacaqsan? Bəlkəm canlı ifa eləyəsən? Canlı, yox, bayaqdan lirik oxuyuruq. Gəl, bir dinamik bir şey oxuyum. Gəl, dinamik, gəl, məncə də, gəl. Uzun illərdir bərabər efirlərdə idi, uzun illərdir sənə aid müxtəlif sujetlərim olub, belə işlərə dəvət olmasan. Bilmirəm nə qədər gözəl bir sənətə sahib olduğunun fərqindəsən yoxsa yox. Mən düşünürəm ki, sən hələ öz potensialıma uyğun nəğmə oxumamısan. Yəni, məndə səs o qədər hədsiz güclüdür. Neyiniyim yoxdur da, olsun ki, oxuyum da. Bir də sənin səmiyyətinə həddindən artıq heyranam. Mən sən harada izləsəm də, bilirəm sən... Necə varsa bir insan elə də danışır, elə də rəftar edir. Yəni, heç cür, yəni, tamam bambaşqa bir aləmin adamısan, bunu deyim sənə. Və buna görə də sən mənim üçün çox dəyərlisən. Siz də mənim üçün canım. Mən sevirəm belə insanları. Və tamaşaçılar, gəlin sujetə baxaq.
Mən mənim haqqımda da sözü. Sənin səsinə uyğun, hələ sən səs potensialına uyğun o mahnını oxumamısan. Bəli, bu gün tanınan populyar müğənnilərin həyatında tanınmış bir neçə bəstəkar var ki, onların populyar olmağında o bəstəkarların rolu böyük olub. Bəli, oxuyan da istedadlıdır. O əsəri təqdim edib. Amma o şans məsələsi də, Nazim. Vaxtında, zamanında, lazımı yerdə, lazımı nəğmə, Vüsalın da elə mahnısı var. Bir çox sənətkarların, bir çox tanınan müğənnilərin, bayaqdan Cabbar müəllimdən danışdı, Könül xanımın azdırma bəyəməli nəğmələri, Cabbar Musayev nəğmələri silsilə, Elxan Şirinovan elə sənətindən danışdıq, Cabbar Musayev, məsələn deyirəm. Mən sənə arzulayıram ki, o öz bəstəkarını tapasam, bildin nə demək istəyirəm? Bilirsiniz, Narıxan. Mən sən dedim, onu hiss eləyirəm, çox özür istəyirəm. Azəri Qızı Günel, dünyalar qədər xətini çoxsa, amma bilirəm, onun sənəti mənim üçün Azəri Qızı Günelin sənəti nə qədər zirvədədir o. Balaca bizim uşaq yaşlarında böyük sənətkarlıq nümayiş edən körpəlikdən, Azərbaycan xalqının o bir körpə balasının Türkiyənin böyük səhnələrinin nə qədər istedadlı olduğuna göz. Bilirsən, mən istəyirəm, Günel'də də var, sənin də yazdığın bir ölçə nəğmə, onlar hit oldu. Gözəl nəğmə, indi nə qədər romanları əzbər bilirəm, yəni hit mənim üçün odur. Yəni, o bəstəkar ki, var hansı ki, sən istəyirəm də o bir dənə elə mahnın olsun. Məsələn, bax elə illər öncə oxuduğum İstanbul mahnısı ki var idi. Gözəl idi. Ay, sağ olun, o imn, yəni mənim səsim üçün idi. Sənin səsin o qədər gözəldir. Və indiyə qədər də o mahnı hər yanda səslənir. Artıq 19 ildir ki, səhnədədir. 2008-ci ildə Türkiyədə keçirilən Popstar Alaturka müsabiqəsinin iştirakçısıdır. Həmin müsabiqənin münsiflərindən biri, məşhur Bülənd Ərsoy onun ifasını çox bəyənib həmin dövrdə. Aygün Şükürova 2008-ci ilin həyatının ən uğurlu illərindən biri kimi xatırlayır. Bu təkcə yaradıcılıq baxımından deyil, eyni zamanda müğənninin rejissor Kənan MM-lə ailə həyatı qurması ilə də bağlıdır. Qaytardı yarıma məhəbbət mənə, bir daha sinənə döymə İstanbul, Tanrıdan qismətdir bu qismət mənə. Övladı dünyaya gələndən sonra Aygün bir müddət sevdiyi sənətdən uzaqlaşmışdı, lakin o yenidən geri qayıtdı və fəal şəkildə yaradıcılıqla məşğul olmağa başladı. Ruhumun sevginə ihtiyacı Şu gençlik ömrümün bir çare gönlümün Sana her günümün ihtiyacı Hazırda da onun boş vaxtı çox az olur. Özünün dediyinə görə bir yeni mahnısını bu yaxınlarda təqdim edib və artıq 4 yeni mahnısı da hazırdır. Bunlardan 3-ü papuridir, biri isə Cam Kənarı adlanan mahnıdır. Mahnının aranjmanını istedadlı musiqiçi Rabil Səfərli Türk həmkarları ilə birlikdə edib. Aygün Şükürova qısa müddət ərzində həmin mahnını tamaşaçılara təqdim edəcək. Papuriləri isə Qaytağı İnstrumental Ansamblinin piyanoçusu, aranjmançı Talih Ağayev ərsəyə gətirir. Və
Lakin bu müğənnidən verəcəyimiz son xəbər deyil. Bu ilin dekabr ayında Aygün Şükürova şəhərimizin konsert zallarının birində ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan böyük bir konsert proqramı ilə musiqi sevərlərin qarşısına çıxacaq. Həmin konsert eyni zamanda bir hesabat xarakteri daşıyacaq. Bir müddətdir aparıcılıq fəaliyyəti ilə də məşğul olan istedadlı müğənniyə uğurlar və yeni gözəl layihələr həyata keçirəcək. Senden sonra kimi sevim? Mene burun. Ben Sujota ile beraber tamaşaçı kimi izliyorum indi. O kadar güzel böyle sambalı ses tembrim var ki, sen başa düştüğünde ben ne demek istiyorum? Yani o nəğme, o mahnı, hansı ki seni tamaşaçıya təqdim edəcək. Yani Aygün var özü. Aygün var. Mahnı lazımdır. Heyif, çok heyif. Yani Aygün siz mahnı ver de mahnı lazımdır. Ver de yadındadır. 5 il, 10 il bundan da bak ne mahnı verir. Eve göndereyim. Gəlib baxmaq lazımdır. Gəlib seçmək lazımdır. Onun mahnıları çok. Yo, mən elə gəlir ki, Nazimin sözündə həqiqət var. Çünkü tembellik eləmək lazım deyil. Tembel deyil mi? Ama yoxdur Nane Hanım. Tembellik eləmək lazım deyil. Sizin dediğiniz doğrudan da. Sen hiç ne yok. Evde oğulları yalandan götürürler, studiyada oxuyurlar, sonra göstərirlər ki, bunlar akustik. Akustik oxuyorlar. O değil de yani akustika, akustikadır. Böyle böyle ansamblından oradan canlı ifa gedir ve onu təqdim edirlər. Studiyada mahnı yazırlar. Ansamblından sonra mahnının təqdim olunur. O bir çox hallarda örmə tamaşaçılar hamıya şamil eləmirəm. Bir çox hallarda hazır nəğmədir o təqdim olunur sizə. O tamam bambaşqa bir şeydir. Ama sən evde hiç ne demirəm bir gitarayla bir dənə mikrofonla şansını yaxşı musiqiyə düşsün. Ya, mütləqə, o mütləqə. Önəmlidir. O, ama demək istəyirəm ki, akustikada nədən danışacağım? Sən sadəcə bir zümzümə eləsən. İndi bir tane Türk mahnısı var, onu sənin səsinə çox yaraşdırdım. Sonuna kadar geldim aşkım. Kavuşamadım ben sana. Yetişemedim ben sana. Ağlatamadım derdimi, ağla gönlüm, ağla. Bekledim inan seni her gün. Dayanamadım sevgisiz, yaşayamadım ben sensiz. Ağlatamadım derdimi, ağla gönlüm. Yazık ettin yazık kendinden çok bana. Gücüm kalmadı artık her yokluğunda. Aylar geçse de yıllar geçse de bir ömür böyle sürse de ben seni unutamam. Aylar geçse de yıllar geçse de bir ömür böyle sürse de ben seni unutamam. Yazdırma onu belə. Yazdıracağım. Yazdırma onu. Tamaşaçılar burada hazırladık. 2 dəqiqə hazırladık. Bunu yazdırırım. Bunu belə yazdırırım. Nadia Hanım'ın seçimidir. Ama valla tuttu mahnı biləsiniz. Tuttu. Seçmə edirsən bizə. Doğrudan seçimin əladır. Özü bax, nə tər oxudun Suha. İndi bir dənə YouTube'da milyona bağ sən. Mən sənə baxış sayı. Hörmətli tamaşaçılar, sponsorumuz haqqında danışmaq istəyirəm. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı.
sonsuzluğundan əziyyət çəkirsinizsə, əgər uzun illərdir övladınız olmursa, Öndər bəyə müraciət edin və əziz gəncəlilər, Gəncə şəhəri və Gəncə ətrafında olan şəhərlər, rayonlar Öndər bəyin qəbuluna düşmək istəyirsinizsə, ayın 25-i, bu ayın, iyun ayının 25-ində Öndər bəy Gəncədə İstanbul Gençlik Klinikasında xəstələri qəbul edəcək. Mən biləm ki, böyle bir izdiham yaşanır hər dəfə Öndər bəy ora gəldiyində. Bu dəfədir belə olan 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Odur ki, müraciət edin, sən ana olacaqsan, bu Reproduksiya Sağlamlıq Mərkəzinin şüarıdır. Və mən geyimə görə Las Vegas'a təşəkkürümü bildirirəm, belə bir mağaza, orada müxtəlif çeşiddə və müxtəlif zövqdə gözəl libaslar var, bir neçə filialı da var, müraciət edin, təşəkkürlər. Hazırlaşırsan o konsertə, Aygün bəylərdən o belə deyəti bilirəm ki, hər zaman o məsləhətlərini alırsan onsuz da. Nə işlər gedir məsələn, yeni mahnılar seçimində və yaxud da yaradıcılığına nə baş verir? Mahnılar seçimində Aygün xanım mütləq. O özü də inşallah bu ilin axırı deyəsən konsert verməyə hazırlaşır. Ne gözəl. İnşallah. Bəli. Bilirəm nə qədər böyük bir anşlaqla keçəcək. İnşallah. İndi görək də hazırlaşırıq əslində. Sən konsertə çıxış edirsən bir nömrə ilə heç olmasa? Yəqin ki. İnşallah. Oo, nə gözəl. Salamlayıram. Allah tək salamatlıq versin, canını sağ eləsin. Amin, amin. Kömək olsun ona. İlin sonu üçün planlaşdırır. Allah qorusun, Allah qorusun. Çox sağ ol, təşəkkür edirik. Bizim zamanımız, vaxtımız belə tez gəlib keçdi dostlar. Sonda Nazimin ifasılığı yekunlaşacaq. Vüsal sənə bir daha konsertdə, ayın 27-sində, inşallah Muğam Mərkəzində Vüsal Hacıyevin, İdər Əliyevin 100 illik jubileyinə həsr olunmuş bir konsert təqdim olunacaq. Amma inanılmaz möhtəşəm bir konsertdir. Hamımız inşallah o konsertdəyik. Vüsal sənə bol enerji. Çox sağ olun, uğurlar. Yəni, gəl fəslidir.
İnsanlar bu dəqiqə yalnız və yalnız konsertlərə gedirlər. Tamaşaçılarımızın da gözəl zövqü var. Əminəm ki, bu gözəl mahnılardan doymadılar bugün. İnşallah. Nazim, sənə nə arzulayım? Mənə? Arzulayırsınız? Bəli. Bu gəlim yaxından arzulayım. Biz arzulayırsınız sənə, Nazim. Olur. İnşallah mən də... Nə vaxtsa konsert verim də, gözəl ağzım. İnşallah. Elə sən... Amma bir salın o şeyi görəndə, anonsu görəndə o qədər sevindim ki. Bəli, doğrudan, mən də, niyə görə? Çünki mən, bizim uşaqlığımız bir yerdə keçib, biz bir salınla sinif yoldaşı olmuşuq. Aa. Və eyni müəllimdə muğam dərs almışıq bölümdə. Zamanında, mən evdən küsmüşəm, məsələn, dalaşmışam, çıxmışam. Bir salın maması deyib ki, mənim ad günüm olub da. Bir salın maması deyib ki, sən narahat olma, sən gəl bizə. Getmişəm, onlara mənə ad gün eləyib, tort pişirib. Aynı gəzər, yəni, mən onlarda çox vaxtımı keçirtmişəm və mən Vüsalın əziyyətlərini görmüşəm. Həm sağlamlığı ilə bağlı, həm həyatı ilə bağlı, həm sənəti ilə bağlı, həmişə mübarizə aparıb. Və bu günləri də yıxılmadım, ayaqdayım, ayaq üstədir və şükür Allah'a da ən yüksək nədir bu sənətin? Ən böyük zirə, əslində, ən böyük meydan konsertdir. Biz prosto qalmışıq toyxanada ki, 3 maqlum qadar. Amma profesional səhnə ən məsuliyyətlisi budur. Və mən o profesional səhnəni Allah mənə qismət edib, amma solo konsert kimi yoxdur. Olsun inşallah sənin. Sənin konsertin uğurlu olsun və mən arzulayıram ki, bütün tamaşaçılara bu cür istedadlı insanları küstürməsinlər səhnədən. Onlara dəstək olmaq üçün gəlsinlər, onlara qulaq alsınlar, görsünlər yaxşı nədir, pis nədir, küstürməsinlər. Çünki küsürlər sonra bir də baxırsan ki, filan bəstəkar köçüb Amerikaya, bu birisi Fransiyaya. Niyə? O Gülküm Azərbaycanımız var da, bunları küstürməyin, qalıb oxusunlar. Mən Rüstəm Zeynalını buradan salamlayıram, Rüstəm danışmaqla arası yoxdur. Deyir, nənə, mənim sənətimi, sən deyir, ərdəfə elə təqdim edirsin, deyirəm, sənin sənətin onsuz da o səviyyədədir, mən necə təqdim edirəm, nə var, hələ onu deyirəm, hələ yəvəkim də yarısını deyirəm, hələ sən deyirsən küsürmək filan, məhz Rüstəm Zeynallı və onun kimi bir çox sənət aləmində o gənclər vardır ki, bir ara o həmin o... Dünyanı dağıdıqlar, bə. Yəni, həqiqətən də Rüstəm özü bir məktəbdir, Şiron məktəbinin silsilə o salislərinin, nə demək istəyirəm, diqqət. Böyük bir stimuldur. Önəm daşıyır, bəli. Çox böyük stimuldur. Nazim, sən ifanı yekunlaşdırırıq. Çox təşəkkür. Nasıl mahnıdır? Adam.